Daxili İşlər Naziri Vilayət Eyvazov İsmayılı rayon polis şöbəsində vətəndaşları qəbul edib. Qəbulda Ağsu, İsmayılı, Göyçay, Qobustan və Şamaxı rayonlarından gələn 161 vətəndaşın müraciəti dinlənib. Nazir onların problemlərinin həlli üçün Nazirliyin baş aidiyyatı, baş idarə və idarə rəislərinə tapşırıqlar verib. Səfər çərçivəsində Vilayət Eyvazov bölgə üzrə polis orqanlarında Sıravi və Kiçik Rəis Heyətinə xidmətə qəbulla bağlı sıra baxışı keçirib. Sıra baxışında ətraf rayonlarda yaşayan polis orqanlarında xidmət etmək arzusunda olan gənclər iştirak edib. 27-si Vətən Müharibəsi iştirakçısı olmaqla xidmətə qəbulun şərtlərinə uyğun gələn 101 nəfər seçim turunun növbəti mərhələsinə buraxılıb.